Azərbaycan istər 8 noyabr tarixində, istər 10 noyabr tarixində tarixi bir qələbəyə imza attı. Şuşanın işğaldan azad edilməsi və bu müqavilənin imzalanması çox böyük bir qələbədir. Sizin o bəhs etdiyiniz çevrələr, istər müxalif, istər jurnalist çevrələr, istər politolog çevrələri, mən sizi inandırıram, əgər Azərbaycan ordusu gedib İrəvanda bayraq sancsaydı, orada da bir söyləyəcək hər hansı bir səbəb tapardı ki, filan səbəbə görə biz bunu bəyənmirik. Mən sizi inandırıram. Onun üçün gəlin real söhbətlərə, real vəziyyətə baxaq. Real vəziyyət ondan ibarətdir ki, İstər Dağlı Qarabağ bölgəsi, istər Cənubi Qafqaz bölgəsi, Azərbaycan, Gürcüstan, Ermənistan, yəni bunlar həm Türkiyədən, həm də İrandan gələcək mühtəməl təhdidlərə qarşı Rusiya imperiyasının bir buffer zonasıdır. Yəni, bəziləri sanitar bölgə deyir, bəziləri buffer zonası deyir. Yəni, biz uzun illərdən bu yana Rusiyanın cənub sərhədi olmuşuq. Rusiya bu cənub sərhədini itirmək istəmir. Necə ki, Ukraynada qərb sərhədlərini itirmək istəmir deyil, onun üçün Luqansk, Donetsk və Kırım keçdi Rusiyanın ixtiyarına. Necə ki, Belarusiyada öz qərb sərhədlərini itirmək istəmir, niyə qədər istəmir, onun üçün Lukashenkanın prezident və səlahiyyətləri uzadıldı. Eləcə də cənub bölgəsində öz sərhədlərini itirmək istəmir. Türkiyə əlbəttə ki, qardaş dövlətimizdir, buraya müdaxilə eləmək istədi, bir cəhd göstərdi. Əvvəllər bu bölgə Türkiyə, Rusiya və İranın bir döyüş poligonu olubdu, bir savaş poligonu olub. İndi isə savaş çox qısa, yəni əvvəlki ilə müqayisədə çox qısa, yəni 44 gün çox az bir müddətdir və bundan sonra diplomatik mübarizə başlayır. Və diplomatik mübarizədə Rusiya özünü göstərdi, həm Türkiyəyə, həm Azərbaycana, buralar mənim maraq dairəmdədir və mən maraq dairəmi tərk etmək istəmirəm, nə Türkiyəyə, nə də başqa bir ölkəyə qapdırmaq istəmirəm. İranı da gördük, İran da Araqçını görəvləndirdi, Xarici İşlər Nazirinin müavini və o da həm Rusiya, həm Azərbaycan, həm Ermənistana, həm də Türkiyəyə ziyarətlər etdi, öz təkliflərini iləri sürdülər. Hər kəs bildi ki, burada birinci növbədə İranın maraqları ön plana çəkilibdir və Araqçının vermiş olduğu təkliflər geri çevrildi. Yəni, nəticə itibarilə 8 və 10 noyabr Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq bir qələbə tarixidir. Bunu söz olsun deyə, laf olsun deyə demirəm, doğrudan da belədir və bunun qiymətini mən sizi inandırıram. Həm Azərbaycan xalqı, həm də erməni xalqı çox vacib bir məsələdir, bunu çoxları bilmir. Erməni xalqı bir pokoleni, bir nəsil dəyişdikdən sonra çox yaxşı dərk edəcək. Niyə? Çünki biz erməni xalqını işqalçı damqasından qurtarmış olduq. Bütün dünyada erməni xalqının üstündə bir ağır yük vardı, Qarabağ yükü. Bütün diasporadan gələn vəsaitlər Qarabağa gəlirdi və bütün vəsaitlərə hərbi texnika alınırdı. Bu hərbi texnikanı 30 il boyunca yığdılar, 44 gündə məhv oldu. Biz dəfələrcə efirlərimizdə Rus dilində ermənilərə müraciət edirdik. Sizin dövlət büdcənizə yığılan vergilər sizin sosial problemlərinizi həll eləmək əvəzində Qarabağda hərbi texnika alınıb, onu Azərbaycan ordusuna yönləndirmək üçün xərclənirdi. Bunu erməni nəsilin əhalisi bugün başa düşmür. Bugün onlar bizi düşmən kimi qiymətləndirirlər. Bir nəsil sonra bunlar başa düşəcəklər ki, başda Prezident İlham Əliyev olmaqla Azərbaycan ordusu erməniləri çox ağır yükdən azad edibdir. Və bundan sonra bunlar başa düşməlidirlər ki, Qarabağ Ermənistan üçün çox böyük bir problemdir. O problemi öz üzərlərində daşımaq onlara sərf eləmir. Fad bəy, bildirdiniz ki, müxalif, ümumiyyətlə bu məsələyə negativ fikirlər bildirənlərlə bağlı dediniz. Amma səhv etməmsən, Mikhail Saakashvili son açılamasında bildirib ki, Azərbaycan tərəfi əslində Rus qoşunlarına icazə verməklə, yəni buna razılaşmaqla fikrini belə səhv etməmsən, bildirib ki, uzun müddət sonra partlayacaq bir bomba kimi, yəni bu cür qiymətləndirib. Yəni, müəyyən zamandan sonra yenə hücumlar ola bilər, Xocalı faciəsi, yəni ki, buna eyham vurub. Ümumiyyətlə, düşün, planlaşdırmaq ola bilərmi? Yəni, Ruslar həqiqətən də planı belədir gələcək üçün. Əlbəttə ki, olar. Bu sözü Mikhail Saakashvili'nin deməsi də təsadüfi deyil. Çünki Mikhail Saakashvili bütün fəaliyyəti, siyasi fəaliyyəti
esnasında Rusya'ya düşman olup Rusya'nın Kafkaz'daki faaliyetine karşı çıkıp ve bundan sonra da bu veya diğer şekilde Rus ordusunun Azerbaycan'a, Kafkaz'a, Gürcistan'ın komşu devletine yerleştirmesine razı olması gayri mümkün olardı. Ama ben hem şefirlerimde bir megama dikkat çekerim, sizin de efinizde bir megama dikkat çekeceğim. İlham Əliyev ne Mikhail Saakashvili'di, ne Nikol Paşinyan'dı, ne Mikhail Zelenski'di, ne de başka demokratiya yolu ile hakimiyete gelmiş bir devrimçi, renkli üsyançı vesaire ve ilahre lider değil. Bunu Rusya çok yaxşı başa düşür. Ve bugünkü günde Rusya'nın Qarabağ'da bir miqdar torpağı kontrol etmesine karar vermesinin başlıca sebebi Azerbaycan'dan daha çok Ermenistan'ı nezaret altında saxlamaq üçündür. 2016-cı ildə mənim Rusiyanın federal kanalında bir çıxışım olmuşdu. Əlimdə qələm vardı. Qələmi bir timsali bir simvol olaraq göstərmişdim Rus izləyicisinə. Dedim ki, Qarabağ это рычаг давления. Bir təsir mexanizmi, təsir alətidir. Əgər Azərbaycan özünü pis aparsa, bu təsir mexanizmi Azərbaycana tərəf, Ermənistan özünü pis aparsa, təsir mexanizmi Ermənistana tərəf yönəlir. Və bugünkü gündə Rusya xarici siyaseti uzun illerden bu yana devam eden təsir mexanizmini itirmek istemir. Ve bugünkü günde de balaca bir, evvelkinle müqayis edilir elbette ki, böyle bakalım bizim bir karşı torpağımız da Ermeninin ayağı altında olmamalıdır. Ama balaca bir torpağ da olsa öz himayesinde saxlayır ki, sabahı bir suyunu bilmək olmaz. Loru dilinde danışıyorum, xalqımız başa düşsün. Bilmək olmaz. Paşinyan gedər, məsəl üçün Rus tərəfi kimsə, Manukyan gələr məsəl üçün. Eləcə də tutaq ki deyirəm. Əliyevin prezidentlik vaxtı sona çatdıqdan sonra Vəliyev gələr və Rusiya qarşı çıxar. Və bu təsir mexanizmi onda fəaliyyətə keçəcək. Bugünkü gündə təsir mexanizmi Ermənistana tərəf basır. Niyə? Çünki Ermənistan özünü pis aparır, Rusiya qarşı çıxır, ODKB-ni məhv eləməyə çalışır. Təhlükəsizlik, kollektiv təhlükəsizlik yanlışmasına. NATO'ya yönelibdir. Orada Rusya karşı, Putin'e karşı faaliyetler var. Rus mektəbləri bağlanır, Rus kanalları bağlanır. Azerbaycan'a niye təsir göstersin bu mexanizm? Bir səbəb göstərin. Yəni, Saakashvili'ni başa düşürəm. Gəlin, özümüz üçün fikirləşək. Saakashvili'nin beyni ilə, Saakashvili'nin gözü ilə yox. Öz milli mənafiyimizdən yorulur. Biz de Rus mektəbi işləyir. Müzeyimiz var, dram teatrımız var. Fakültelerimiz var, tel kanallar tutur, sabahdan akşama kadar da burada evin qabağından 1000 dənə Rus geçir. Eşidəndə ki, burada Misra TV kanalı var, gəlib qapını döyüb çay içmək istəyirlər. Niye bilirlər ki, biz Rusiyadan gəlmişik, Rusiyaya əlaqəliyik. Və Azərbaycan, bu təsir mexanizminin Ermənistandan yığışdırılıb Azərbaycana yönəlməsi üçün Rusiyada heç bir səbəb yoxdur. Amma Rusiya bunu itirmək istəmir. Rusiyanın prezidenti Putin'in əvəzində Saakashvili olsaydı, Saakashvili de bu təsir mexanizmini itirməzdi. Heç vaxt. İstir Zelenski olsun, istir Saakashvili. Kim olursa Rus prezident. Deyirdi, ne yaxşı mexanizmdir? Bir şeyle, aletle həm Azərbaycanı, həm Ermənistanı idarə edirəm. Və mənim canıb sərhədlərimi qorumuş oluram. Sabah bir gün Azərbaycanda Allah eləməsin. Yəni, bilmirəm indi izləyicilərimiz arasında İran pərəslər ola bilər. Sabah bir gün İran pərəslər gəlib Azərbaycanı ələ keçirdi. Onlar birinci növbədə kimə təhdid meydana getirəcək? Rusiyaya. Rusiya deyir ki, mənim canıb sərhədlərimdə İranı istəmirəm. Onun üçün birinci Azərbaycanda onu qoruyun. Azərbaycana İran pərəst gəlməsin. Ondan sonra qərar verərik. Və bugünkü gündə Azərbaycan Rusiyanın cənub sərhədlərini qoruyan bir mexanizmdir, bir alətdir. Yəni, rəsmi dildə danışmıram ki, belə xalqımız, izləyicilərimiz sadə insanlara başa düşsün. Rusiya da bunu məharətlə, Rus diplomatiyası bunu məharətlə istifadə edir. Heç kim bunu Azərbaycanın itkisi, ay nə bilim, biz tam qələbə əldə eləmədik və s. və s. ilaxlı şəklində qiymətləndirməsin. Çox böyük qələbədir. Bugünkü gündə Rusiyanın maraqları çevrəsində olan bu bölgədə Şuşanın ələ alınması ən böyük qələbəmiz ondan ibarət.